Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ukdeten min lisani yefkahu kavli. Allah'ın selamı olsun siz muhterem, aziz, değerli bizi izleyen tamaşaçılarımıza. Allah'a sonsuz hamdler, senalar olsun ki yine ömürden vefa kıldı sizinle bir arada Şabaniye hutbesinin izahı ve şerhi hakkında birlikte bir verilişte olduk. Doğrudan da biz bunun şükürünü Allah'ımıza ne kadar etsek yine de azdı. Çünkü fırsat bulut kimidir, aniden gider. Bugünleri biz fırsat bilmeliyiz ve bu günlerin değerini, kıymetini dərk etməliyik. Bildiğimiz kimi biz Şaban ayının sonuncu cümləsində Peygamberimizin söylediği xütbənin izahı ve şərhi haqqında danışırıq. Şeyh Səduq Əleyhirrəhmə bu mötəbər ve məşhur hədisdir ki, nəql edir İmam Rıza aleyhisselamdan, İmam Rıza aleyhisselam öz atasından, o öz atasından ta silsilə varı, zəncir varı İmam Əli aleyhisselama yetişir ve İmam Əli aleyhisselam buyurur, Peygamber bir gün üzünü insanlara tutaraq söylədi. Qalə, ya eyyuhannas, ey insanlar! قَدْ أَقْبَلَ اِلَيْكُمْ شَهْرُ اللّٰهِ بِالْبَرَكَةِ وَالرَّحْمَةِ وَالْمَغْفِرَةِ Biz keçen verilişlerimizdə və söhbətlerimizdə Şahrullah haqqında və bərəkət, rəhmət haqqında danışdıq və burada Allah məğfirət dolu bir aydan rəhmət, bərəkət dolu bir aydan Peyğəmbərin vasitəsilə bizə məlumat verir. Peyğəmbərimiz buyurur, ey insanlar, Allah ayı bərəkət, rəhmət, məğfirətlə dolu sizə üz tutmaqdadır. Burada bir sual yaranar ki, məyər Allahın bərəkət və rəhmət məğfirəti elə təkcə Ramazan mı ayına aiddir? Xeyr, Allah'ın bərəkət, rəhmət, məğfirəti bizim büsbütün ömrümüzü, həyatımızı ehtiva etmiş. Yalnız bu ayda daha faydalı, daha çox xüsusi nəzəri, inayəti, diqqəti olduğundan Peyğəmbərimizin vasitəsilə buyurur, rəhmət, bərəkət, məğfirət dolu bir ayı bizim istifadəmizə vermiş və bu ay haqqında Peyğəmbər vasitəsilə bizə bunu çatdırmış. Təbii ki, Allahın məğfirəti, bağışlaması, qufranı əhatə edir. Yalnız Quran-ı Kərimdə bildiyimiz kimi Nisa surəsinin 48-ci ayəsində buyurur, İnnallah la yəğfiru ən yüşrikə bih. Yəni, yalnız Allaha şərik qoşularsa, bir yaratdığı müşrik olarsa, onu bağışlamaz, onu əff etməz. Və hətta müşriklər haqqında Münafiqun surəsinin 6-cı ayəsində Allah Teala Peyğəmbərimizə buyurur, Səvaun aleyhim istəğfart ləhum, Əm ləm təstəğfir ləhum, lən yəğfir Allah ləhum. İstər onların bağışlanmağını istəyəsən, istər istəməyəsən. Allah onları bağışlamaz. Səvaun əleyhim istəğfərtə ləhum, Əm ləm təstəğfir ləhum, lən yəğfir Allahu ləhum. Allah onları heç zaman bağışlamaz. Demək, müşriklikdən başqa, Allaha şərik qoşmaqdan başqa insan nə günah etmiş olarsa Allahın rəhməti, məğfirəti ondan böyük olduğu üçün,
daha əzəmətli olduğu üçün bəndənin yaratdığı qulunun günahını bağışlama imkanına və iqtidarına malikdir. Və xütbənin davamında Peyğəmbərimiz buyurur, Şəhrun huvə indallah əfzəlüşşuhur və əyyamuhu əfzəlüləyyam və ləyalihi əfzəlülləyali və saatuhu əfzəlüssaat. Bu elə bir aydır ki, bu ayın günləri ilin bütün günlərindən, gecələri ilin bütün gecələrindən və an, dəqiqə, saatlarısa ilin bütün an, dəqiqə və saatlarından daha üstün, daha fəzilətlidir. Artıq Peyğəmbərimizin kəlamı o qədər fəsih, o qədər bəliğ, yetirici və açıq aydındır ki, bunun izaha belə ehtiyacı yoxdur. Yəni, Allah bizim üçün bu qısa ömürdə bu ayı nəsib etməsi ilə, yəni bu ayda oruc olub ona ibadət etməyimizlə bizə elə bir ay bəxş etmiş ki, bu ayın günləri ilin bütün günlərindən, gecələri ilin bütün gecələrindən və onun an, dəqiqə, vaxtı belə ilin bütün an, dəqiqə vaxtlarından üstündür. Çalışaqın, biz burada günüzləri və gecələri, bütün dəqiqələri ilin günüz və gecə dəqiqələrindən üstün olan bir aydan maksimum dərəcədə yararlanaq və ondan istifadə edək. Və çalışaqın, bu ay bəlkə də ömrümüzün Tanrı tərəfindən bizə verildiyi son şansıdır. Nə məlum? Bəlkə biz bir də gələn il bu mübarək Ramazan ayını dərk edə bilməyək. Nə qədər tanıdıqlarımız, nə qədər keçən il bizimlə bir olan əzizlərimiz var idi ki, amma bugün bizimlə deyil. Baxın, insanın ömrü Tanrı tərəfindən nemətdir. Nə qədər sağlamsan, bunun necə bir nemət olduğunun fərqinə var. Keçən il oruc ola bilənlər, bəziləri bu il müəyyən səbəbdən, fizioloji baxımından onun vücudunda, ruhunda yaranan narahatlığa görə bu il oruc ola bilmir. Və ya nə qədər bizimlə məscidlərdə bir olanlar, bildiyimiz kimi dünyada bəlli olan xəstəlik səbəbindən məscidlərimiz də bağlıdır. Amma məscid nə qədər nemət idi, çoxlarımız Ramazan əl-Mübarəkdə namazlarımızı məsciddə cəmaatla və gedib orada Qur'an oxuyardıq, oxuya bilməyənlər Qur'an tilavətinə, qiraətinə qulaq asardı, dinləyərdi. Amma neymət insanın əlindən çıxandan sonra insan ona dəyər qiymət verməyə başlayır və bu Ramazan ayı da bizə Tanrı tərəfindən verilən bir ilahi neymətdir, ilahi bir fürsətdir. Baxın, Allah bütün din uğrunda, vətən uğrunda canlarını fəda vermiş şəhidlərimizə rəhmət eləsin. Nə qədər cavan qardaşlarımız, doğmalarımız, yaxınlarımız, əzizlərimiz, baş taclarımız, qəhrəmanlarımız, fəxirlərimiz, iftixarlarımız dünyasını dəyişdi. Halbuki onların bir çoxu bizimlə birlikdə keçən il oruc olub, ibadət edib, əl açıb Allahdan dua, məğfirət, istiğfar diləyərdi. Odur ki, bizim də gələn il Ramazan əl-Mübarəkə sağ çıxacağımız bəlli deyil. Bəlkə də ömrümüzün biz axırıncı baharını, axırıncı Ramazanını yaşayırıq. Ona görə bu ayın haqqında Peyğəmbərimiz buyurur, elə bir aydır ki, bu ayın gecələri ilin bütün gecələrindən, günüzü, gündüzü, ilin bütün günlərindən, gündüzlərindən və an dəqiqəsi isə ilin bütün an və dəqiqələrindən üstündür. Çalışaqın bu üstünlüyün qədrin bilək və onun fərqinə varaq. Çünki
Duanın davamında, xütbənin ardında Peyğəmbərimiz buyurur, Hova şəhrun duitum ilə diyafətillah. Bu elə bir aydır ki, bu ayda Allah qonaqlığına dəvət almışsınız. Əziz izləyicilərimiz, əziz bizi izləyən dəyərli möhtərəm, mümin bacı və qardaşlarım. Baxın, burada istəyərdim kiçik bir haşiyə çıxaraq, bir şeyi müqayisə edək. Dünya qonaqlığı ilə ahirət qonaqlığı, dünya səfəri ilə ahirət səfərini bir müqayisə edək. Baxın, Peyğəmbərimiz Allahın sözünü bizə çatdıraraq buyurur ki, bu ay elə bir aydır ki, bu ayda Allah qonaqlığına, Allah ziyafətinə dəvət almışız. Çünki Ramazan el-Mübarəkin bir neçə adı var, Şəhrullah deyərək, Ziyafətullah deyərək, Allah ziyafəti qonaqlığı adı da xütbədə göründüyü kimi, qeyd olunduğu kimi keçərlidir. Demək, mübarək bir ayda Allah bizi qonaq dəvət edib. Peyğəmbərimizin vasitəsilə öz dərgahına bizi qonaq çağırır. Diqqət edək, burada qonaqlıqda neçə bir qayda var. Bir, qonaqlığı təşkil edən, qonaq dəvət edən bir qonaq, bir qonaqlığın məkanı və bir də qonaqlıq üçün belə deyil dəvətnamə. Yəni, bir əziz, möhtərəm bir qonağı dəvət edirsənsə, bir onu qarşılayan var, bir qonaq var, bir xüsusi dəvət növü var, üslubu var. Və burada baxaq, qonağı qarşılayan kimdir? Allah, o Allah ki, kərimdir, kəramətlidir, səxavətlidir, rəhimdir, bağışlayan və mehribandır. Təvvabdır, günahkarların tövbələrini qəbul edəndir. Ğənidir, heç bir şeyə ehtiyacı yoxdur. Bütün yaratdıqlarının ona ehtiyacı var. Özü rəzzaqdır, yaratdıqlarının ruzisini verəndir, rəhmandır. Bütün o sifətləri say. Sonda bizi bir varlıq, bir kəs qonaq dəvət edib ki, Rəbbül aləmindir, aləmlərin bu yenilməz qüvvət qüdrə sahibi olan Allah ki, bu aləmlərin Rəbbidir. Bizim bilib bilmədiyimiz hər bir şeyi yaradan O'dur. Bizi belə bir varlıq Rabbül aləmin, İlahül aləmin qonaq dəvət edib. Qonaq kimdir? Bizik, özümü deyirəm. Qonaq kimdir? O qonaq ki, heç bir qüdrətə, qüvvətə sahib deyil. O qonaq ki, Allahın rəhmətinə möhtacdır. O qonaq ki, Allah qəvidirsə, güclüdürsə, qadirdirsə, hər şeyə qüdrəti çatarsa, mən aciz, zəlil, o alimdirsə, mən nadanam. O bir varlıqdır ki, həmi bizim diriliyimiz, həmi ölü halımız ona aid. Amma mən nə dirliyimə, nə də ölü halıma qüdrəti çatmayan, sahib olmayan bir varlığam. Hətta hədislərdə var, Ya mən ləhud dünya vəl ahirə, irhəm mən ləysə ləhud dünya vəl ahirə. Ey, dünya və ahirəti olan varlıq, bağışla o kəsi ki, o yaratdığın qulunu ki, nə onun dünyası var, nə də ahirəti. Yəni, sözün həqiqi mənasında bizim dünyamız da, ahirətimiz də Allaha məxsusdur. Yəni, bizi Allah qonaq çağırıb, o varlıq kimi qonaq çağırıb və baxsaq, qonaqlıq vaxtı, zamanı mübarək Ramazan aydır. O ay ki, günahların yanıb heç olmasına, o ay ki, rəhmət, bərəkət, məğfirətlə dolu olan bir aydır. Bəs dəvətnamə
ilahi semavi kitab, kutib aleykumus siyam, kema kutib alellezine min qablikum. Həm Qur'an-ı Kerimdə, həm də öncəki səmavi kitablarda onlar bizim dəvətnaməmiz. Bəs kimi yollamış, baxmış olsaq, qonaqlığa dəvət eləyən vəh mələyi, Allahın müqərrəm mələklərindən biri olan Cənab-ı Cəbraili yollamış. Peyğəmbərə, Peyğəmbərin vasitəsilə də bunu bizə çatdırmış. Və biz necə bir qonaqlıqda olduğumuzun fərqinə varaq. Əlbət ki, qonaqlıqla bağlı izah və şərh geniş olduğu üçün növbəti verilişimizdə, növbəti çəkilişimizdə biz məhz elə bu qaldığımız yerdən, yəni bu kəlmənin haqqında ki, biz bu ayda Allah qonaqlığına dəvət almışıq, bunun izahının davamı haqqında verilişimizi davam edərik. Vəssalamu aleykum və rahmatullah və barakatuh.